Hamıya salam, mən Gülyəm Yıxrı, sevimli dad kanalıma xoş gəlmişsiniz. Mən bugün sizlərlə uşaq paltarının üzərində olan belə çətin ləkələrin ev şəraitində necə asanlıqla aparılmasını, təmizlənməsini sizlərlə paylaşacağım. Bu mənim balaca qızımın köynəyidir, baxçada hər dəfə belə batırır. Meyvə ləkəsi, əsas da soğuk, bu yer kökü ləkələridir. Burada da gördüyünüz ləkələr var, nəinki əldən yulası və gediləsi ləkələr deyil. Bunun üçün biz nə edirik? Hamının evində var yuyucu paraşok, yəni paltalarınızı hər hansı bir yuduğunuz paraşok və çay sodası. İndisə keçək necə təmizlənmə qaydasına. Bir vedrə götürürsünüz, içərisinə çirkli ləkəli paltarları yerləşdirirsiniz. Və 3 çay qaşığı çay sodası əlavə edirsiniz. Hər tərəfinə əlavə etməklə. Və biraz da paraşok əlavə edirsiniz. Üzərinə qaynar su əlavə edib su üzərinə çıxana kimi suyu doldurursunuz. Sonra isə qazın üzərinə qoyursunuz. Altını çox yandırmayın. Başınız işə qarışa bilər və paltarlarınız yana bilər və yaxud da köpüklənib köpük daşa bilər. Onun üçün də orta xodda qoyub hardasa 40 dəqiqə, 1 saat beləcə qaynadırsınız. Qaynatdıqdan sonra təmiz su ilə yaxalayırsınız, ütülüyürsünüz. Budur artıq bizim çirkli, yəni ləkələrdən əziyyət çəkən paltarlarımız da tərtəmizdir gördüyünüz kimi. Amma bu ləkə nədirsə getmədi, biraz izi qaldı. Amma bir dəfə də istifadə etsəm, ümid edirəm gedər. Burada isə heç bir ləkə qalmayıbdır. Yəni yer kökü ləkəsindən heç bir əlamət yoxdur. Burada da gördüyünüz kimi yetərincə təmizlənibdir, ağappaq olub. Bu nə ləkədirsə, bu getmədi sadəcə. Belə yəni qızlar, əgər bu üsulu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Siz də yoxlayın, ümid edirəm faydalanacaqsınız. Aşağıda öz fikirlərinizi yazmağı yaddan çıxartmayın. Sağ olun, sağlıqlı qalın. Yeni videolarda görüşənə dək.